Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizinlə havuç dilimi paxlavası hazırlayırıq. Türk mətbəxinə aiddir. İndi ikinci dilimi də rahatlıqla çıxardım və sizə göstərim. Burdan kəsmişdim. Hələ şirəni çox yaxşı canına çəkməyib, sözün düzü. Şirəni verəndən sonra heç olmasa 3-4 saat qalıb şirənin canına çəkməli. İndi yaxından göstərəcəyəm bu dilimi sizə. Baxın, bucire qat-qat paxlavamız alınır və indi gəlin xəmiri hazırlayaq. 50 qram yağ götürürəm, istərsiz margarin götürün, istərsiz kərə yağ götürün. Üzərinə bir yumurta, 2 xörək qaşığı qatıq, 1 3-4 xörək qaşığı bitki yağı, 1 stəkan soyuq su, stəkanım 200 ml idi. Bunu yaxşıca qarışdırıram və 1 xörək qaşığı ya limon suyu limon şirəsi də dördüsü ya da ki sirke əlavə eləyə bilərsiz. İndi unumuzu əlavə edib xəmiri yoğururuq. Videonun altında xəmirin tərifini yazacağam, içliyi də yazacağam. Bu cürə bir xəmirimiz alınır. Nə çox yumşaq, nə də çox bərk. Bəziləri deyir ki, çox bərk olmalıdır xəmiri, amma mən nə qədər edirəmsə, yəni ki, çox bərk eləmirəm, amma həmişə də normal alınır. İndi kündələri ayırıram. Deməli, verdiyim ölçülərdən 2 ədəd kiçik 28 sm diametrli mənim qabımı ölçüsü və ya 1 32 ya 35 diametr paxlava hazırlaya bilərik. Mən gördüyünüz kimi 4 gündən nişastalayıram. Nişasta ya buğda nişastası olsun, ya da qarğıdal nişastası olsun. Gündələrimi nişastaladım. Əlimlə bir balaca bastım və 4 gündəmdən 1, deməli qab paxlava alınacaq. Üstünü e, paketlərlə örtürəm, qoyuram bir qırağa. Bu arada yağ məridim. Yağı əritmək üçün e, qoyuruq ocağın üstünə. Bu yağ üstdən verəcəyimiz yağdır. Qaynadırıq, tam köpüy bu cür olandan sonra onu mən süzgəcdən, yəni ki, qaynayan vaxtı köpüyünü yığmıram. Baxın, xırda-xırda təmiz köpüklər var. Artıq burada e, süddən e, əlamət yoxdur. Və bunu süzürəm. Balaca bir süzgəcim var, qulpu da artıq qırıqdır bura boşaldıram və gördüyünüz kimi nə varsa qalırsız kəsdə. E bir 5 dəqiqədən sonra bu köpük də sönəcəy, yəni bu südlü köpük deyil, e, yağğın köpükdür. E, bir azcık xəmirimiz dincəldi. Vaxtınız yoxdusa 1-2 saat qoya bilərsiniz, qalsın sonra e, götürüb yaya bilərsiniz. Yəni ki, qorxusu yoxdur bu xəmir heç, heç bir şeydən qorxmur. 1-2 gün so soyuda cüdə də qala bilər. Sizə nişasta lazımdır, bolca Hardasa bir bir stəkan ayaxının nişastaya gedəcək bura. Nişastanın içinə batırıram. Bir dəfə batırmışdıq, yadınızdadırsa istəyəndə. Üst İndi də bir də batırırıq nişastaya. Yenə də istəyəcəyəm üst və artıq yaymağa başlayacağam. Mən biraz yayma prosesini sizə göstərəcəyəm. Ona görə video uzun alınar. Çünki bəziləriniz yazırsınız ki, göstərmədiniz, görmədik. Mən dəfələrlə deməli, baxın, dilbər dodağı hazırlamışıq, burma paxlava hazırlamışıq, hamısını da yaymanı göstərmişəm. Burada bir hissəsini göstərəcəyəm. Hamısını bir-birinin üstünə qoydum. Deməli, 8 gündən var. Dördünü bu tava üçün işlədəcəm. Dördü isə digər paxlava növünə istifadə edəcəm. Vaxtınız yoxdusa, siz əgər sonra hazırlamaq istəyirsinizsə, onu ya soyudursunuz da 2 gün mühafizə edirsiniz ya da ki buzluğa atırsınız. Sonra buzluğdan çıxarıb bir müddət qalıb istiləşəndən sonra istifadə eləyə bilərsiniz. Xəmirə heç nə olmur. Necə məsələn bu gün yayırsızsa digər günlərdə eyni şəkildə yayıb istifadə eləyə bilərsiniz. İndi bolloca nişasta aladığımız kündələrimizi yaymağa başlayırıq. Siftə bir azacığı elə bil ki yemək yediğimiz boşqa boyda açıram mən və yığıram bir qırağa. Hər dəfə birazcık nişasta səprə üstünə. Baklavamızın ləzzətli olması üçün nişastanı o qədər də çox istifadə etmək lazım deyil. Təkcə onun bir-birinə yapışmaması üçün istifadə edirik onu. Yəni ki, artıq səpsəniz tamı da yaxşı olmaz baklavanın. Dördünü də yayıram. O dəqiqə üst üstə yığmıram. Yəni dördünü çün yoyandıqdan sonra bir-birinin üstünə yığacağam ki, o bir azacık quruya da bilsin. Çərəyan varsa pəncərləri örtsəniz xeyir olar çünki bu xəmir çox tez quruyur. 4-cü gündə yaydıq. İndi artıq mərdananı dəyişməy vaxtıdır çünki boy vermir, yaymaq olmur. Mərdananı oxlova dəyişirəm. Və indi dördündə bir-birinin üstünə qoyacağam. Bu biraz kiçik qalıb. Onda əminədək. Və indi kontrol eləyə-ləyə biraz nişastalayırıq. Oxloqla bir dəfə üstündən keçirəm. Çöndələn keçirəm. Və oxloqla sərib yayıram. 3-4 dəfə belə yayandan sonra bir-bir açıram. Arasına yenə də nişastalıyıram. Yenə də yayıram. Nişastalımağı yadınızdan çıxmasın. Baxın, açdıqca görəcəksiz ki, artıq burda nişastadan əsər alamət yoxdur. Bir azcıcık toz kimi səpirsiz, çox səpmək lazım deyil. Və bir-bir yığırsız oxloğunun üstə üstünə. Dilə etməsiz, xəmir kötü olar, hamısı bir-birinə yapışar. elə elə hamısı nişastalandı. Bir daha 3-4 dəfə yayırıq. Yayırıq, uzadırıq. Yəni qorxusu yoxdur və artıq fikir verin, xəmiriniz bu cür napnazil yayılmış oldu. İndi yaydığım xəmiri bir-bir açdım, arasını yoxladım, bir daha oxlova səridim və hansı qabda hazırlayacağamsa, 10l içində kəsəcəyəm. Xəmirin üstünə yerləşdirirəm və bir bıçaq yardımı ilə kəsirəm. 2 dəfə bu formadan istifadə edirəm. Hərəsi 4 laydır. Deməli, üzlük üçün mənə 8 lay xəmir lazımdır. Amma altında daha çox kat olacaq. İstəyirsiniz bunu çox də eləyə bilərsiniz, amma üstə ağırlıq olmadığı üçün bunlar özləri lay-lay qalxır və altdakı təbəqənin qalınlığı ilə 1 olur. Yəni 6 lap 40 layda sərsəniz üstə ə, qoyduğunuz xəmir daha havalı olur və o qalınlığı verir. Qarnarın isə bucura xırdaladım. İndi bir qırağa yığırıq. Qabımızı əritdim, yağ ilə yağlıyıram, həm divarlarını, həm dibini. Və bu ə, kəsik xəmlərdən döşüyürəm. Burda olan xəmirin hamısını bura döşüyürəm. Qozdan istifadə eləyəcəm. Qozı əvvəlcədən do doğramışam, üyütməmişəm və qızartmışam. İstəsəz içərisinə hildə əlavə eləyə bilərsiniz. Xəmirin artıqlarını qıraqlarından kəsirik və yenə də ə, bura əlavə eləyirik. Yəni ki, heç bir şey atılmır, ziyan olmur. Baxın, xəmirin hamısını bura yığdıq. İndi qozu da səpəliyirəm. Qoza şəkər qatılmır. Təkcə qoza olacaq. Və indi üstündən üzlüyü yerləşdirəcəm. Dəyimiz kimi 8 lay xəmir var burada. Əsas nə fikir verməli? Əsas ona fikir verməli ki, sobamızı 100 65 dərəcə, 170 dərəcəyə qoyun. Hava nazız yerləşdirəndə soboya. 1-20 dəqiqədən sonra onun atəşini azaldın. Azaldın 150-140 dərəcəyə qədər. Paxlava çox vamla və uzun müddət bişir. Onda paxlavanız xəmir olmaz. Mən xəmiri yerləşdirdim üstünə və gördüyünüz kimi e, kəsirəm siftə 4 yerə, sonra 8 və 16 dilim. Burada paxlava var. Yağı da üzərinə əlavə eləyirəm. Yağımız artıq soyumuş haldadır, onda deyim. Yağı tökəndən sonra o dəyə görə sobayə göndərməyin. Gözün 1 20 dəqiqə, yarım saat qalsın. Otbəklərin arasını işləsin. O dəqiqə göndərsəniz, ə, xəmir qala bilər, yəni ki bişməz. Paxtlavanı sobaya göndərəndən sonra şirəni bişiririk. Həm paxtlava, həm şirə ə, isti olacaq. Şirəmizdə 3 stəkan şəkərə, 3 stəkan suya qəlavə elədim, bir dilim də limon atdım. Qaynadı. Paxtlavam hazır olana yaxın şirəndə ocaqdan götürdüm. İndi bir-biri ilə görüşdürürük və gözləyirik 2 saat, 3 saat kalsın, paxlava şirəni canına çeksin. Əzizlərimizlə bayram səfrələrində yeyirik. Onda deyim ki, bu paxlavanın qiyməti bizim yerli paxlamamızdan çox-çox ucuz başa gəlir və tez hazırlanır. Beəndisə like etməyi, indiyəcən kanala abunə olmamısınızsa, abunə olmağı unutmayın. Sağ olun, sağla qalın. Gələn videolarda görüşmək üzrə, xuda fiz.